Bugün sizinlə ən çox danışmaq istədiyim mövzudan danışacağım. Bəzən auditoriyamdan belə fikirlər gəlir ki, Vəfa ilə agresivdir və mən düşündüm ki, agresiv olub-olmadığımı aydınlaşdırmaq üçün mütləq bu videonu çəkməliyəm. Artıq çıl da çıxdı və sizinlə paylaşmalıyam. Bu qədər pafos bəsdir. Ümid edirəm, bu pafoslu hissə videonu izləmək üçün sizi həvəsləndirəcək və ardından mənim normal tempimdə, normal səs tonumda videonu izləyə biləcəksiniz. Bir dəfə bir rəy gəlmişdi, açdım, oxudum, burnunuz xoşuma gəlmir, sadəcə buydu. Mən də oxuduğum fikirləşdim ki, görəsən, yəni nə demək istəyir izləyici, burnunuz xoşuma gəlmir. Mənim öz xoşuma gəlir, gəlir, yazdım, mənim xoşuma gəlir. Bağladım telefonu, qoydum kənara. Bir az sonra yenidən rəy gəldi, açdım və belə ağzı açıq formada. Oxudum. Çünki izləyici yazmışdı ki, niyə belə agresiv cavab verirsiniz? Sizə nə desək, xoşunuza gəlmir. Sonra, nəysə, sonra nəsə yazmışdı yenə, amma boş verin. Əsas bu hələ iki məsələdir. Agresiv cavab verirsiniz. İkincisi, nə desək, xoşunuza gəlmir məsələn. Ümumiyyətlə, nədir agresivlik? Niyə bizim cəmiyyətdə, əgər sən deyirsən, mənim öz burnum mənim xoşuma gəlir, həmin adam hansı ki, sənin burnumu bəyənmədiyini deyirdi, okey, bəyənmir, bəyənmir, yəni demirsən ki, bəyənməlisən, deyirsən ki, mənim özümün xoşuma gəlir. Hansı ki, burun mənimdir, əsas xoş da mənimdir, xoşuma gəlir. Amma necə olur ki, cəmiyyətimizdə insanlar bu yanaşmanı dərhal agresiv reaksiya kimi görürlər. Niyə bizim cəmiyyətdə imtina etmək, etiraz etmək, razı olmamaq agresiv yanaşmadır? Ümumiyyətlə, normal cəmiyyətlərdə hər zaman insanın qəbul etmək və imtina etmək kimi bir haqqı var. Və həmçində normal cəmiyyətlərdə insanlar arasında olan münasibətdə də onlar elə davranırlar ki, əgər istəmirsənsə imtina etmək, qarşısındakına sərhədini keçib nəsə demirsən. Amma bizim cəmiyyətdə hamı özünə o ixtiyarı verir ki, bəlkə də içi də mən qarışıq həqiqətən, qarşındakının burnunun xoşuna gəlmədiyini deyəsən, sanki soruşublar da, yəni, elə bil, bu burun ictimai hər hansısa bir məsələdir və sən mütləq orada öz fikrivi, ictimai fikrivi bildirməlisən. Əslində, bu burun məsələsinə girməyə indi, söhbət videodan buruna gedməsin. Bu, çox şey ola bilər. Amma biz cəmiyyət olaraq niyəsə düşünürük ki, başqalarının fərdi, özəl hər hansı bir məsələsinə istənilən formada münasibət bildirə bilərik. Baxmayaraq ki, biz ictimai problemlərdə, ictimai mövzularda adətən susmağı tərcih edən, danışmamağı üstün tutan bir cəmatıq. Amma kimisə şəxsi özəlliklərini ictimai şəkildə müzakirə etməyi çox təbii haqqımız hesab edirik. Cəmiyyətimiz də mütləq və nisbi həqiqət anlayışından tamamilə uzaq olduğu üçün hər kəs düşünür ki, onun həqiqəti mütləq həqiqətdir və qarşısındakının bunu danmaq, imtina etmək kimi bir haqqı yoxdur. Əslində, bu cür insanlar real həyatda qarşıma çox nadirən çıxdığı üçün, bir də real həyatda bunu telefonda yazdığı kimi insanlar rahat etmədiyi üçün buna bağlı bir təcrübəm, təəssüf ki, blogger olana kimi və sosial mediada aktiv olana kimi yox idi. Sosial mediada aktiv olandan sonra isə təkcə insanlar tərəfindən Vəfa ilə agresivdir reaksiyalarını gördüm və başladım bu mövzunu daha araşdırmağa. Niyə qarşımdakı düşünür ki, mən agresivəm? Və başıma gələn nümunələri bir-bir toplayıb, özüm üçün not alıb, analiz etməyə başladım. Və sanki insanlar elə düşünür ki, sən onun istəklərinə, onun gözləntilərinə uymalısan. Amma belə bir maraqlı məqam var. Məsəl üçün, kimsə deyirsə ki, sizə bu saç çox gözəl yaraşır, çox bəyənirəm. Digər insan deyir, bu saç sizə heç yaraşmır, çox pis görünürsünüz. Həqiqətən də iki dənə çox emosional, biri emosional müsbət, biri isə emosional mənfi rəy gəlir. Eyni kəkil barədə, eyni çolka barədə. Və əgər sən çalışsan ki, qarşındakı auditoriyanı məmnun edəsən, ilişirsən, görəsən, bunu razı salım, yoxsa bunu razı salım.
Əlbəttə, hər kəsi razı salmaq mümkün deyil. Ona görə də heç bir fərq qoymadan, müsbət və ya mənfi olmasından asılı olmayaraq, necə davranmalı, necə olmalı olduğunu tövsiyə edən və yaxud bunu belə edin, bunu belə edin deyən insanları, izləyiciləri sadəcə təşəkkür edirəm fikirlərinizi paylaşdığınız üçün və salam bu şəkildə bitirirəm. Yəni, bir-iki nümunədən anladığınız kimi, sosial mediada aktiv insan olmaq və hamı tərəfindən bəyənilmək üçün sən İki üzlü, hətta üç üzlü, dörd üzlü olmalısın, bütün publikaya oynamalısın. Bu isə mənə uyğun olmadığı üçün bu cavabı yola salırıq. Amma gəl biraz daha dərinə enək və baxaq ki, niyə bu insanlar düşünür ki, mən onlara cavab verərkən aqressiv oluram, əsəbi oluram və əgər siz də düşünürsünüzsə, mənim cavablarım aqressivdir, düşünürəm, bundan sonraki isə sizə daha maraqlı olacaq. Heç şübhəsiz ki, sosial mediada yazılan rəyləri qarşımızdakı insan oxuyursa və o həmin rəy ona aqressiv gəlirsə, demək ki, həmin an sizin səs tonunuzu, sizin obrazınızı aqressiv formada gözündə canlandırır. Burada əlbəttə onun ön yargıları, sizin barədə formalaşdırdığı bir fiqur rol oynayır. Real həyatda səni tanıyan bütün insanlar mehribandır, gülərüzdür, belədir, belədir, belədir dediyi halda necə olur ki, səni tanımayan, heç vaxt səninlə ünsiyyətdə olmayan insan sırf sosial mediada aldığı belə deyək, təəssüratdan düşünür ki, sən aqressivsən. Birincisi, ola bilər ki, həmin insan bizə hansısa başqa bir tanıdığı insanla assosiasiya edir, oxşadır və həmin insana qarşı duyduğu hissləri eyni şəkildə bizə köçürür. Bu, ola biləcək ən yüksək ehtimallardandır. Çünki əksərən biz fiziki quruluşuna görə insanları kiməsə oxşadırıq və kəskin üz quruluşlu insanlar bizə biraz sərt, biraz aqressiv gələ bilirlər, hansı ki, məndə də maşallah boldur. Amma məsələnin daha dərin tərəfi var. Sənin danışdığın, müzakirə etdiyin mövzular həmin insanın komfort zonasına girir, yoxsa kənar qalır. Mənim obrazımın da insanlar tərəfindən aqressiv algılanmasında, insanın şüur altında vəfa əli aqressivdir effektinin verməsində əsas səbəb danışdığım mövzulardır. Hansı mövzular ki, onlar cəmiyyətdə danışılmır və bu mövzuları danışmağa başlayan insan istər-istəməz demagog effekti yaradır və demagoglara da biz aqressivdir fikri ilə yanaşırıq. Çünki o bizim komfort zonamıza təhdiddir. Çünki o insanın danışdığı mövzular bizi qıcıqlandıra bilər. Çünki hansısa məqamda, hansısa formada bir insan ictimai hər hansı bir problemi tənqid edirsə, o tənqidin ucunda biz özümüzü görə bilirik və ona görə həmin obraz bizim üçün dərhal neqativ yüklənə bilir. Mənim üçün də ictimai mövzuları müzakirə etmək və ictimai problemləri qaldırmaq, auditoriyanın diqqətini bu mövzulara çəkmək daha önəmli olduğu üçün hər hansı şəkildə ictimai, müsbət, pozitiv, yüklü, bol xoşbəxt, bol sevgi dolu obraz formalaşdırmıram. Zatən yanaşma budur. Əgər sən həyatda xoşbəxt, pozitiv və müsbət yüklü insansan, sən onsuz da ətrafında olan insanlardan ehtiyacın olan sevgi və hörməti alırsan. Və publikaya oynayıb, publikadan sevgi almaq üçün onların istədiyi insan olmaq məcburiyyətində də hiss eləmirsən. İctimai mövzulardan danışarkən sən istər-istəməz sarkazm və ironiyadan istifadə edirsən. Cəmiyyətimizdə isə sarkazm və ironiya aqressiya kimi qəbul olunduğu üçün qarşı tərəf ümumiyyətlə artıq əmin olur ki, bəli, sən aqressivsən. Və ən sonda bütün cəmiyyətlərdəki kimi bizim cəmiyyətlərdə də həqiqəti deyən insan ümumi kütlə arasında daha aqressiv insan kimi qəbul olunur. Bunu daha yaxşı izah etmək üçün sağ olsun Platonun mağara alegoriyası var. Mən qısa danışacağam, amma tövsiyə edirəm ki, tam halını özünüz oxuyasınız. Platon öz mağara alegoriyasında bir neçə insan təsvir edir, hansı ki, bu insanlar mağaradadırlar və onlar orada bağlıdırlar. Və onlar daim hansı işıq vasitəsilə içəri düşən, divara düşən müxtəlif heyvan şəkillərini, müxtəlif ümumiyyətlə kölgələri görürlər və həqiqəti bu kölgələr olaraq qəbul edirlər. Onların gözləri həmin o qaranlığa öyrəşir, onların həqiqəti həmin o kölgələrdir və onlar inanırlar ki, həmin o kölgələrə daha yaxşı baxsalar, daha diqqətlə baxsalar, həqiqəti daha yaxşı görə bilərlər. Bir gün necəsi olur, bu insanlardan biri əlləri açılır və işıq gələn tərəfə gedərək mağaradan çıxır,
Güneşi, ışığı və ümumiyyətlə əsl reallığı görür. Və bu insan geri qayıdır mağarada dostlarının yanına ki, onlara desin ki, əslində gördüyümüz kölgələr həqiqət deyil, onlara daha çox baxmaqla biz həqiqəti görə bilmərik. Və bu insan artıq günəşə çıxdığı, ışıq gördüyü üçün mağaradakı kölgələr ona bulanlıq görünür, aydın görünmür. Çünki o həqiqətin, reallığın nə olduğunu görüb və dostlarına da bu barədə danışır. Amma nə baş verir? Onun dostları onun ağlının qaçdığını düşünür, reallığı inkar etdiyini düşünür və ən əsası özlərinə təhdid bilirlər. Yəni, düşünürlər ki, həmin insan bunlara qarşı hər hansı bir aqressiya göstərir və onu öldürürlər. Sonra bir qədər qəddar olsa da, Platon bu alegoriyasında, bu mağara bənzətməsində insanların həqiqəti deyən insanın münasibətini göstərməyə çalışır və əslində o elə bu alegoriya vasitəsilə Sokratın ölümünü və cəmiyyətin Sokrata münasibətini də göstərirdi. Burada bir əstağfurullah deyim ki, mən Sokrat deyiləm və ümumiyyətlə müdrik insan da hesab etmirəm özümü. Amma cəmiyyətin mənim danışdığım mövzulara reaksiyası və mənim obrazıma aqressiv obraz geyindirməsinə səbəb onların mənim haqqımda formalaşdırdığı ön yargılardır və bu ön yargıların kökündə də eyni şəkildə mənim danışdığım mövzulara onların arxa çevirməsidir. Yəni onlar günəşi arxalarını çevirirlər, eşitmək istəmirlər, cəmiyyətimizdə bu problemlər var, eşitmək istəmirlər ki, əslində insan inkişaf etməlidir, eşitmək istəmirlər ki, əslində çıxış yolu bizim özümüzdədir, biz özümüz həyatımızı dəyişə bilərik. Və istər-istəməz danışdıqlarından qıcıqlanırlar və özlərinə bir təhdid kimi görürlər mənim davranışlarımı. Özünə təhdid hissedirsənsə, bunu aqressiya kimi qəbul edirsən və təbii olaraq da sonunda ən rahat nəticə budur ki, flankəs aqressivdir. Yeri gəlmişkən, fikirlərimi paylaşarkən video formatına keçməyimin əsas səbəbi də bu mövzularda danışarkən video vasitəsilə öz emosiyalarını qarşı tərəfə daha rahat çatdıra bilməkdir. Təəssüf ki, eyni bu cümlələri mən tekst şəklində yazsaydım, indi Instagramda qan tökülmüşdü. Videonu izlədiyiniz üçün ayrıca təşəkkür edirəm. Bu hissəni xüsusi bitirmək istədim. Çünki bundan sonra düşünürəm ki, videolarıma tonumda oynaqlıq gətirməliyəm. Beləliklə də izləyicim anlayacaq ki, burada daha maraqlı mövzudan söhbət gedir.